İstəyirəm bir tərəfə üz tutam. Çəpər durur, hasar durur qarşıda. Həsrət məni yaman vaxtsız qocaltdı. İnanmışdım, inanmışdım vüsal durur qarşıda. Yavaş-yavaş haqlayıram əllini. O da ola, ya olmaya, bəlli mi? Bilirəm ki, tapmayacam həllini. Yaman çətin misal durur qarşıda. Hələ keyfimizin çağ vaxtlarıdır. Hələ günümüzün ağ vaxtlarıdır. Hələ canımızın sağ vaxtlarıdır, ağrı durur. Azar durur qarşıda. Hələ bəxtimizin xoş günləridir. Bir də gördün o xoş günlər əridi. Hələ ömrümüzdə iş günləridir. Şənbə durur. Bazar durur qarşıda. Yavaş-yavaş ömrün günün dadı yox. Bir də gördün, ocağın odu yox, yekə-yekə danışmağın adı yox, ölüm durur, məzar durur qarşıda. Ölüm sözü hardan düşdü dilimə, neçə dəfə əli dəyib əlimə, qürbət eldə can vermərəm ölümə, kəlbəcərə güzar durur qarşıda, kəlbəcərə güzar durur qarşıda.